Əslən Xızıdanam. Əslim köküm Qasım kənddən Gimçidəndir. 44 günlük vətən müharibəsində iştirak eləmişəm. Anam aparıb Zakir müəllimin sinifinə, uşaq yaşlarından. Və oradan başlamışam. Xanəndə ixtisası üzrə davam elətdirirəm təhsilimi. Toylarda canlı oxuyuram. Mən gedib qoşub orada fonoqram oxumuram. Musiqiçi üçün, müğənni üçün, xanəndə üçün təhsil vallah vacibdir. Gördüm ki, mamam da qıraqdan baxır, kövrəlir. O qadının mən əziyyətlərini itirə bilmərəm. O mənim həyatda ilk sevgim. Anam yaşasın, yəni mən bu dünyada olmayayım. O yaşasın. 2 övladım var. Bir oğlum, bir qızım var. Allah bütün cəmbalıları saxlasın. Mənə də Murad uğur gətirən Dağlılar mahnısı olub. Aləm bilir əhdə bütöv sözə düz, dostluğunda vəfalıdır dağlılar. Hikməti ilə ürəklərə nur saçan, Cəfər Müşfiq duhalıdır dağlılar. Babam, nənəm çox danışır dağlı dilində. Mən də elə nənəmdən öyrənmişəm. Biyo gözəlim, ay can, incə biyo, simo zərim, ay can, incə biyo. Toylar kralı verilişi oldu. Orada da mən gəldim, finala çıxdım. Mənə də elə mən eləyən dağlılarımız olublar. Hər vaxtınız xeyir olsun, əziz izləyicilər, əziz məni izləyənlər, çox dəyərli bizim dağlılarımız. Hamınızı salamlayıram. Mən Baxşıyev Rahim, əslən Xızıdanam. Əslim köküm Qasım kənddən Gimçidəndir. Xızı TV olaraq bunu özümə bir borc bildim ki, yəni özümü təqdim edeyim. Murad, sənə də öz dərin təşəkkürümü bildirirəm. Çox sağ ol, var olasan, işıqlandırırsan. Dağlılarımızın fəxrsən sən də. Sumqayıt şəhərində anadan olmuşam. 39 saylı orta məktəbdə oxumuşam. 7 yaşımdan 3 saylı uşaq musiqi məktəbində başlamışam təhsil almağa. İlk müəllimim Respublikamızın əməkdar artisti Zakir Əliyev olub. Musiqi məktəbini bitirəndən sonra Sumqayıt Musiqi Kollecinə daxil olmuşam. 2006-2010-cu illərdə. 2010-da da oranı bitirmişəm. Orada da ustadım Respublikamızın xalq artisti Zabit Nəbizadə olub. Oranı da bitirdikdən sonra hərbi xidmətə getmişəm. Hərbi xidməti bitirib gəlmişəm. Ondan sonra 44 günlük vətən müharibəsində iştirak eləmişəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə, veteranlarımıza Allah şəfa versin, Allah can sağlığı versin. Bizim dəli Xızıdan şəhidlərimiz var, Xızıdan qazilərimiz var. Allah onlara rəhmət eləsin, qazilərimizə Allah can sağlığı versin. İndi də təhsilimi davam elətdirirəm. İncəsənət Universitetində təhsil alıram, 2-ci kursu bitirdim. Burada da ustadım Respublikamızın əməkdar artisti Zakir Əliyevdir. Zakir Əliyevin sinifində təhsilimi davam elətdirirəm. Murad, mən sənə bir söz deyim. Bu Allah bütün valideynlərə can sağlığı versin. Dünyasını dəyişənlərə Allah rəhmət eləsin. Mənim anam buna həvəsi olub. İstəyib ki, mən müğənni olum. Mənə anam aparıb Zakir müəllimin sinifinə, uşaq yaşlarından. Oradan başlamışam. Bugün üçün də davam elətdirirəm. Öz sənətim üzərində işləyirəm. Murad, çox çətindir. Çox çətindir. Yəni, ümumiyyətlə, mən bura kimi gəlib çıxmağım çox çətinliklərlə gəlib. Çətinliklərim çox olub bu sənətdə. Bu sənətdə də mənə düzdür, müəllimlərim dəstək olub, valideynlərim dəstək olub. Valideynlərim deyəndə anam mənə dəstək olub. Dayılarım, dayım mənə dəstək olub, dayım uşaqlarının köməyi olub. Amma bura kimi gəlib çıxmağım özüm öz ayağım üstündə dayanmışam. Yəni, nə eləmişəmsə, özüm eləmişəm. Yəni, ətrafdan, qıraqdan, bucaqdan mənə dəstək olmayıb. Yəni, çox çətindir. İncəsənət Universitetindəyəm, Murad, xanəndəlik fakültəsi üzrə. Xanəndə ixtisası üzrə davam elətdirirəm təhsilimi. Mən sən bir dənə, Murad, bir söz deyim ki, aldığım təhsil başqa, məsəl üçün, orada muğamdır, muğamın sirlərini öyrənirsən, təsniflər var, xalq mahnıları var. Toy da sənə deyim ki, Murad, toy da özü bir məktəbdir. Toy özü də bir məktəbdir ya. Toy, yəni, bilirsən, mən toylarda canlı oxuyuram.
Mən gedib qoşub orada fonoqram oxumuram. Məsələn, yarım saatda mən toya getsəm, o toyda mən canlı oxuyuram. Yəni, muğam var, məsələn, Dağlılar qəzəli var, Dağlılar qəzəlini oxuyuram. Dağlılara aid mahnım var, məsələn, Bakı bir üzüydü, qaşı Dağlılardır. Yəni, Dağlı cəmaatımız üçün, yəni, mən bunları canlı oxuyuram, mən fonoqram oxumuram. Təhsilimi də ona görə davam elətdirirəm ki, bu sirləri yəni, öyrənim də. Bu sirləri yəni, bilmək vacibdir, təhsil ümumiyyətlə vacibdir. Musiqiçi üçün, müğənni üçün, xanəndə üçün təhsil vallah vacibdir. İndi Murad, bilsən necədir? Çoxdur, oxuyan çoxdur. Vallah, yerindən duran oxuyur. Hərə gedir studiyada 2 dənə mahnı yazdırıb, mən müğənniyəm. Bu mənim musiqi məktəbi, kollec, bu da mənim ali təhsilimdir. İnşallah buranı da qismət olsun. İncəsənət Universitetini qutarım, magistra da vermək istəyirəm, magistri da bitirmək istəyirəm. Bizim yaxşı təhsilli musiqiçilərimiz var, təhsilli müğənnilərimiz var, xanəndələrimiz var. Bilirsən, bu dəqiqə reklamdır da. Murad, valla bu dəqiqə reklamdır. Pulum var, reklam elədim, füsun. Bu əziyyətlər deyib bunlar hamısı, Allah haqqı Murad. Qonşumuzda toy var idi. Sumqayıtda məkanlardan birində idi. İlk ton orada olub. Çıxıb oxumuşam. O vaxtda da Zakir müəllim, Allah can sağlığı versin, anam mənim mahnısını öyrətmişdi mənə. Hara getdim, Murad elə onu oxuyurdum. Görürdüm ki, mamam da qıraqdan baxır, kövrəlir. İlk toyum o olub, ilk mahnı da anam mənimlə. Hara gedirdim, anam mənim oxuyurdum mənə. Allah səni var eləsin, Murad. O, elə bir ki, mənim ən həssas yerimdir. Bilsən, əziyyətləri olub. Mənim üzərimdə, yəni, mən asan gəlib çıxmamışam da bu yerə. Yəni, mənim ilk 7 yaşımdan ki, bugünə ki, mən Zakir müəllimin sinifində təhsil alım, o Zakir müəllim mənim o əziyyətlərimi bilir hamısı. Yəni, kasıb olmuşam, mənim atam yoxdur. 36 yaşım var, Murad, atam yoxdur. Anamdır, 3 qardaşıyıq biz. Böyük qardaşımdır, məndən ortancıl qardaşım 1-ci qrup Əlildir. Mən özümdəki belə əziyyətdən, o anamın mənim üzərimdə çəkdiyi əziyyətlər mənim gözümün qabağından getmir. O qadının mən əziyyətlərini itirə bilmərəm. O mənim həyatda ilk sevgimdir. O, yəni, mənə desələr ki, ömründən kəsib kimə verərsən, deyərəm anama. Yəni, anam yaşasın, yəni mən bu dünyada olmayayım. O yaşasın. Murad, olub. Yəni, bilirsən necə, mən kimisə aldatmağı xoşlamıram. Yalandan, deyir filan mahnı, mən filan mahnı, bir kuplet oxuyum, baş alladım, o şey məndə yoxdur. Mən bunu bilirəmsə, Murad, deyirəm, qardaş bilirəm. Bilmirəmsə, deyirəm, əmə oğlu, başqa bir şey. Onun yerinə başqa bir şey oxuyum sənin üçün. Aldatmağı xoşlamıram. Məsələn, müştərid də, bu məndən gözləyir çalıb, gedim sifariş verim, bir dənə bu Rahim filan şeyi oxusun. Gəlir elə bir gəlistəyim olur ki, məsələn, toy olur ki, görsən, yadından çıxır. Sən bir söz deyim, Murad, bizim bu dağlı toyları yəni, həm çətindir, həm məsuliyyətlidir. Valla, yəni zarafat gəlməsin sənə, məsuliyyətdir. Burada musiqini bilirlər, Murad, Allah haqqı sözü bilirlər, mahnını bilirlər. O məsuliyyətdir, bildiyim məsuliyyətdir. Mən ona görə də aldatmağı xoşlamıram. Deyirəm, əmə olub, yadımdan çıxıb, ya bunu bilmirəm, başqa bir şeyini əvəz eləyək. Yoxsa mən bunun başını alladım ki, 2 kəlmə oxudum, pula xatir yox, o yoxdur. Çünki o pulu mən bu yaşıma kimi halal qazanmışam, halal çörək yemişəm, Murad. Bu yaşımdan da sonra üzr istəyirəm, övladlarım üçün istəyirəm ki, o pul halal olsun. Yəni, haram bir tikəni mən evimə salmıram. Ailəliyəm, Murad, üzr istəyirəm, 2 övladım var, bir oğlum, bir qızım var. Allah bütün cəm balaları saxlasın. Mən, məsəl üçün, toy olur ki, analarımız, bacılarımız ya qardaş gəlir ki, bir dənə uşaq oxusun. Görürəm ki, məsəl üçün, uşaqdır da, ya səsi çatmadı, ya nə söz yadından çıxdı, bir dənə təkan oluram buna, dəstək oluram. O vaxtda mənə o şey olunmayıb.
Deyiblər, oxuya bilməsən, biabır olsun məsəl. Mən deyirəm, yox, başa düşdün, onun orada atası baxır, anası baxır, qohum əqrabası baxır. Bizim baş uzalığımızdır da, Murad, bunlar. Dəstək olmuyor, mənə deyən dəstək olmuyor belə. Vallahi hələ bunun ayağının altını qazım, bunu görüm neyindeyim, bunu belə eləyim ki, belə gəlmişəm də. Bu şeyləri görmüşəm, Murad, mən. Bu şeyləri mən görmüşəm. Murad, həyat qısadır. Vallahi həyat qısadır. Bugün yatırıq, səhər doğru görürük ən əzizimizi, doğmamızı, bir dostumuzu itirmişik. İnsana da qalan yaxşılıqdır. Yaxşı olmalısan, Murad. Yaxşılıq eləməlisən. Sən yaxşılıq elə, Allah Taala sənə qabağa çıxardacaq bunları. Vallahi nə qədər bacarırsansa, yaxşılıq elə. Belə. Mən sənə deyim, elə ürəklə lap belə can yandırdığım, bilirəm ki, məsələn, bunu məndən istəyirlər. Bizim də dağlı zaman, dağlı toylarına getdim. Giriş elə dağlılar qəzəli iləndir. Arxasıca dağlılar mahnısı oxuyursan. Ya Simuzərimi oxuyur. Belə ürəklə də, canla başla ifa edirsən onu. Mənə də, Murad, uğur gətirən dağlılar mahnısı olub. Bizim bu dağlılar sağ olsun, mənə çox dəstək olublar. Bizim bu bakılılar mənə çox dəstək olub. Mənə də uğur gətirən bu dağlılar mahnımdır. Dağlılar mahnısı biraz tanıtdırdı məni. Biraz bu mahnı ilə tanındım. İnşallah ki, davamlı olacaq. Yəni, yeni fikirlər var, ideyalarım var. Allah Taala nəsib eləsin də. Murad, var, yaxşı fikirlər var, yaxşı qabaqda ideyalarım var. Allahın izni ilə, Allahın köməkliyi ilə. Allah Taala nəsib eləsə, yaxşı olacaq inşallah. Aləm bilir əhdə bütöv sözə düz, dostluğunda vəfalıdır dağlılar. Hikməti ilə ürəklərə nur saçan, Cəfər müşfiq duhalıdır dağlılar. Xıdırzində ocağı var, piri var, Cavanşir təknər igidləri var. Hər ürəkdə dağlıların yeri var, halalların halalıdır dağlılar. Yox, bu, mən sənə bir söz deyim buna, bu məşqlik deyil, məşqlik deyil. Allah dünyasını dəyişənləri rəhmət eləsin. Nənəm, babam, nənəm çox danışırdı dağlı dilində. Mən də elə nənəmdən öyrənmişəm. Təsəvvür ki, o dərəcədə idi ki, mənim yanımda tat dilində danışmırdılar. Nənəm deyir ki, qoy çıxsın uşaq çölə, sonra danışarıq. Tat dilində mənim yanımda danışır. Elə rəhmətli nənəmdən elə öyrənmişəm. Hərdən görsə tat dilində oxuyuruq. Məsələn, Simuzərimi tat dilində istəyirlər. Bizim dağlı cəmiyyətimiz elə dağlı dilində oxuyuruq, tat dilində oxuyuruq. Türe müdürənə dulmaqun bürən, gül hayış çiçək, hay şalvanım bürən, Bətürə bəxtimə, rəfdə yürüzəymə, Bəki gərək qüneymə dastan birən, Biyo gözəlim, hay can incə biyo, Simuzərim, ay can incə biyo. Əslində belə deyim ki, təzədən dünyaya gəlsəydim, bu sənətdə olmaq istəməzdim. Yəni, bu sənət çox çətindir, çox vahiməlidir. Bilsən necə, yəni, bu sənətdə tək ayağının üzərində qalxmaq çox çətindir. Özdə, məsələn, qadın oxuyan üçün biraz asandır, rahatdır. Kişi oxuyan üçün biraz, başa düşdüm, biraz çətindir. Bu sənət də elədir ki, mən özlüyümdən deyirəm də, məsəl üçün, Murad, gərək sadə olasan, prostoy olasan. Mən də həmişə çalışmışam ki, mənim qohum əqrabalarım var, dost tanışlarım var. Həmişə çalışmışam ki, böyükçü yerini bilim. Murad, bir söz deyim sənə, məsələn, Toylar Kralı verilişi gedirdi. O vaxtı 20 il bundan qabaq olub da, Space-də gedirdi. Kamran apardı Toylar Kralı verilişi. Orada düyələr qalan Manaf Ağayevlə Əflatun olub. 2 il bundan qabaq da 2024-də də Toylar Kralı verilişi oldu. Orada da mən gəldim, finala çıxdım. 100 neçə nəfərdən seçildim. İkinci, üçüncü yerə kimi gəldim, çıxdım. Biraz efirlərdə idim, gündəmdə idim. İndi də inşallah qismət olsa biraz efirlərə çıxma fikrim var, biraz mahnılar var. Onlar, hamısı bilsəm, Murad, bunlar hamısı vaxt aparan şeylərdir. Mən də təhsillə, toyla, bunlar biraz
çatdırmaq çətindir. Mən ən çox toylarına dəvət edən Bakı şəhərləridir. Bizim Xızı Siyəzəndir, Stalçaydır, Şurabatdır. Məsələn, Nasosunda da ən çox bu tərəflərdə bu zonalarda toyda olur. Mən sənə bir söz deyim ki, mən dağlarla fəxr edirəm. Mən öz dağlarımla fəxr edirəm. Mənə də elə mən eləyən dağlarımız olublar. Murad, Allah sənin can sağlığı versin. Murad, çox sağ ol. Var olasan, gəlib əziyyətimizi çəkirsən, işıqlandırırsan.